Əslində insan güclü olmadığına görə deyil, gördüklərindən dərs almadığı üçün zəifdir. Həftə içi 5 gün saat 19:45-də gözünüz ictimai televiziyada olsa, nəticə çıxarmalı hadisələr görəcəksiniz. Başqasının başına gələni görürsənsə, onun sənin başına gəlmə ehtimalı azalar. Salam, axşamınız xeyir, qanundan kənar efirdədir. Bugünkü verilişimizdə görəcəksiniz. Tanışların qanlı mübahisəsi ad günü günü qətlə yetirildi. Bizi vurmaq istedi bir sözlə, yəni söhbət buydu. Paytaxtda qeydə alınan qəzalar. Paytaxtda üçlü bıçaqlanma hadisəsi baş verib. Həmyaşıdlar arasında bir müddət davam edən mübahisə ötən gecə qanla bitib. Dostlardan biri 18 yaşı tamam olan gün qətlə yetirilib, ikisi isə ağır vəziyyətdə xəstəxanaya gətirilib. Qətli törətməkdə şübhəli bilinən az yaşlı saxlanılıb. Xətai rayonu İnzeyis qəsəbəsi Mingəçevir küçəsində tərəflər arasında yaranan mübahisə qətillə bitdi. Bir nəfər dünyasını dəyişdi, iki nəfər xəstəxanaya yerləşdirildi. Öldürülən Azərbaycan Dövlət Neft Akademiyasının birinci kurs tələbəsi Neymət Həsənovdu. Ad gününü qeyd edən Neyməti dostu Orxan davaya çağırıb. Yolda onlara ortaq tanışları olan Xalid də qoşulub. Və beləliklə Orxan həm yaşlı Fəridlə əvvəlcədən aralarında yaranan mübahisəni çözməyə səy göstəriblər. Tərəflər aralarında yaranan mübahisəyə son qoymaq üçün bu ərazini seçirlər. Elə hadisə də burada baş verir. Öyrəndi ki, dava zamanı Fərid də tək olmayıb. Əsəblərinə hakim ola bilməyən yeniyetmə mübahisə zamanı soyuq silaha əl ataraq hər üç dostu bıçaqlayıb. Vurdu uşağı, sonra uşaq keçdi qırağa. Ortadan bıçağı əlindən almaq istəyəndə belə oldu. Elə bir ki, vurdu qırağından, sol tərəfindən, qabırqasından. Niyə vurub da, niyə bıçaqlayıb? Bax, bildiyimə görə evdə kitab oxumayı çağırıb aparıblar. Aha. Bizdən sözü söhbəti var idi bu uşağın neçə vaxtı ona görə. Nə söz söhbəti, nə idi ki o söz söhbəti? Yəni sənə bizi vurmaq istedi bir sözlə, yəni söhbət buydu. Xəsarətlər alan hər üç şəxs xəstəxanaya çatdırılıb. Həkimlərin müdaxiləsinə baxmayaraq Neymət Həsənovun həyatını xilas etmək mümkün olmayıb. Digər iki nəfərin müalicəsi hazırda xəstəxanada davam etdirilir. Bakı şəhərinin Xətai rayon ərazisində 2004-cü il təvəllüdlü Neymət Həsənovun öldürülməsi faktı ilə bağlı Xətai rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Hazırda iş üzrə istintaq davam edir. Sumqayıtda qəsdən adam öldürmə maddəsi ilə axtarışda olan şəxs saxlanılıb. O, iki gün əvvəl tanışını çoxsaylı bıçaq zərbələri ilə qətlə yetirməkdə şübhəli bilinir. Hadisə Corat qəsəbəsinin Səttar Əliyev küçəsində baş verib. 17 dekabr saat 14 radələrində 33 yaşlı Cavid Şirməmmədov bıçaqlanaraq öldürülüb. Qətli törədən şəxs hadisə yerindən yayınıb. Sumqayıt polisinin keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində bugün səhər saatlarında zərər çəkmişin 37 yaşlı qonşusu şübhəli şəxs qismində saxlanılıb. Təqsirləndirilənin yaxınları deyirlər ki, qonşular əvvəllər mehriban olsalar da son zaman münasibətləri korlanıb. Cavid Şirməmmədovun ölümündə təqsirli bilinən şəxsin evinin qarşısındayıq. Onlar eyni küçədə böyüyüblər. Deyilənə görə bir müddət olub ki, aralarında mübahisə olub. Bu mübahisəni həll eləmək üçün elə burada qapının önündə görüşüblər. Mübahisənin sonu isə ölümlə nəticələnib. Cavid aldığı bıçaq xəsarətlərindən elə buradaca dünyasını dəyişib. Məsələnin səbəbini öyrənmək üçün saxlanılan şəxsin evinə getdik. Mən özüm də bilməzdim, bilmirəm ki, çıxmışam bura. Bildirdilər ki, Cavidlə qonşusu əvvəlcə qapının qarşısında dalaşıb ayrılıblar. Bir qədər sonra yarımçıq qalmış söhbəti davam etdirmək üçün Cavid yenidən təqsirləndirilən şəxsin qapısına gəlib. Burada onları sakitləşdirəcək heç kim olmayıb. Heç kim olmadı. Yəni mən də sizə bələd deyim. Danışacağam, o danışdığı ki, mən də danışıram. Ölən ölüb, gedən gedib. Daha olub hadisə. Həbs edilən şəxs əvvəllər oğurluq əməlinə görə məhkumluq həyatı yaşayıb. Azadlığa çıxandan sonra taksi fəaliyyəti ilə məşğul olub. Cavid Şirməmmədov isə qəsəbədə fəhlə kimi çalışıb. Onun bir az yaşlı övladı qalıb. Faktla bağlı cinayət məcəlləsinin qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Araşdırma aparılır. Suraxanı rayonunda yanacaq doldurma məntəqəsinə silahlı basqın edilib. Quldurluq hadisəsi səhər saat 4 radələrində törədilib. Yanacaq doldurma məntəqəsinə gələn maskalı şəxs mühafizəçi otağına daxil olub. O, əlindəki bıçaqla məntəqənin əməkdaşına hədə-qorxu gələrək pul tələb edib. Onun üzərində olan pulları alaraq qaçıb. Suraxanı polisinin keçirdiyi əməliyyatla quldurluğu törətməkdə şübhəli bilinən şəxs saxlanılıb. Barəsində cinayət işi başlanılıb. Evə girən maskalı şəxslər qadını hədəliyə fiziki zor tədbiq edərək pulunu və qızıl zinət əşyalarını götürüblər. Quldurluq hadisəsi Axstafada baş verib. Hazırda həmin şəxslərin saxlanılması istiqamətində əməliyyat tədbirləri həyata keçirilir.
Ağstafa rayonunda quldurluq hadisəsi baş verib. İki nəfər naməlum şəxs gecə saatlarında şəhərin Nərman Nərmanov küçəsi 9 ünvanındakı mənzilə basqın ediblər. Onlar evdə tək olan sahibə Ələkbərovanı hədələyərək və fiziki zor tətbiq edərək ona məxsus pul və qızıl zinət əşyalarını ələ keçiriblər. Maskalı şəxslər daha sonra ərazidən uzaqlaşıblar. Bunların düğünü yardırır, tapılmadı. Bununla iki dəfə mürünkünü edilir. O, bax, o, bu, düğün anırkünü edilir. Bənə. Faktla bağlı Ağstafa rayon polis şöbəsində Cinayət Məcəlləsinin 181-ci, yəni quldurluq maddəsi ilə iş başlanıb. Əməliyyat axtarış tədbirləri davam etdirilir. Gəncədə avtoxuliqanlıq edən sürücü saxlanılıb. Baz markalı avtomobilin sükanı arxasına əyləşən sürücü sürət həddini aşıb, manevr qaydalarını pozub və digər şəxslər üçün təhlükə yaradıb. Bütün bunların video görüntüsünü o sosial şəbəkə hesablarında paylaşıb. Əvvəllərdə analoji inzibati xətalar törətdiyinə görə, yol hərəkəti qaydalarını kobud sürətdə pozduğuna görə həm özü, həm valideynləri Gəncə şəhər baş polis idarəsinin dövlət yol polisi şöbəsinə dəvət olunub, onlarla profilaktik söhbət aparılıb. Lakin əfsuslar olsun ki, mütəmadi olaraq yollarda avtoxuliqanlıq hərəkətləri törətmiş, onun barəsində dövlət yol polisi şöbəsində protokol tərtib olunaraq məhkəməyə göndərilib, məhkəmənin qərarı ilə bir ay müddətinə inzibati qaydada həbs olunub. Yol hərəkəti iştirakçıları üçün təhlükə yaradan yalnız avtoxuliqanlar deyil. Dövlət yol polisi tərəfindən yükdaşıma qaydalarını pozan sürücülərə qarşı mübarizə tədbirləri görülüb. Xatırladaq ki, son günlər yük maşınlarının iştirakı ilə ağır qəzalar qeyd alınıb. Normadan artıq yüklənmə yolu yararsız hala salmaqla yanaşı idarə etməni ağırlaşdırır, əyləc sistemini sıradan çıxarır və bu ağır qəzalara səbəb olur. Yükdaşıma qaydalarını pozma məsuliyyət yaradır. Bu nəqliyyat vasitəsində nəqliyyat vasitəsində 280-də göstərdə oranı sürücün apardığı yük 72 ton 275 kiloqram. Siz aparmalısınız 32 ton. 40 ton bu nəqliyyat vasitəsində artıq yük var. Artıq yük yolları dağıtmaqla yanaşı insanların yolundan da edə bilər. Türkiyədə qeydə alınan hadisə kimi yük avtomobilinin sürücüsü bir hərəkətlə kəndin yolunu dəyişib. Belə, bugünlük bu qədər. Biz ayrılan vaxt başa çatır. Mən isə sizinlə sabah eyni vaxtda, saat 19:45-də yenidən görüşəcəyəm. O vaxta qədər qanundan kənarda qalmayın.